Şirvan sakini hündürlükdən yıxılaraq ölüb. Hadisə bu gün saat 15 radələrində Şirvan şəhərində yerləşən Cənub Elektrik stansiyasının ərazisində bitişik fəaliyyəti dayandırılmış dresin ərazisində qeydə alınıb. Adı çəkilən köhnə stansiyada söküntü işləri aparan Şirvan sakini 1980-ci il təvəllüdlü Rzaev İsmayıl Vaqif oğlu ehtiyatsızlıqdan hündürlükdən yıxılıb. Şirvan şəhər xəstəxanasının reanimasiya şöbəsinə yerləşdirilən 40 yaşlı fəhlə 40 dəqiqə sonra aldığı xəsarətlərdən oradaca keçinib. Onun meyidi Şirvan şəhər məhkəmə tibbi ekspertiza və patoloji anatomiya mərkəzində müayinə olunduqdan sonra yaxınlarına təhvil verilib. Faktla bağlı Şirvan polis şöbəsində cinayət işi açılıb araşdırma aparılır.